İslam peyğəmbərin mövludu ilə bağlı müxtəlif rəvayətlər mövcuddur. Yəni tarixi mənbələrdə müxtəlif doğum tarixi göstərilib və Rəbiüləvvəl ayının 12-si və 17-si müsəlman alimlər arasında fikir ayrılığı var. Peyğəmbərin mövludu ya Rəbiüləvvəl ayının 12-si və yaxud da 17-si qeyd olunur. Ona görə də bu məsələlərdə ixtilafa yol verməmək üçün bir həftəni müsəlmanlar arasında vəhdət həftəsi olaraq qeyd edirlər. Yəni məzhəbindən asılı olmayaraq bütün müsəlmanlar bu bir həftə ərzində Peyğəmbərin mövludunu birgə qeyd edirlər və bu böyük İslam alimlərinin təşəbbüsüdür. Vəhdət yalnız şuar xarakterli bir söz olmamalıdır. Vəhdət belə deyək, qəlbdən gəlməlidir. İlk növbədə insanlarla təmasda olan din xadimləri onların dini dünya görüşünü düzgün şəkildə formalaşdırmalıdırlar. Yəni belə deyək, din xadimləri məzhəbçilik çərçivəsindən çərçivəsini aşaraq dini dəyərləri insanlara çatdırmalıdırlar. Yəni məzhəb kontekstindən kənara çıxmalıdırlar. Məzhəbçilik çərçivəsindən kənara çıxmalıdır din xadimləri. Ümumiyyətlə İslam təbliğ olunmalıdır, dini dəyərlərimiz təbliğ olunmalıdır. Mübahisəli məsələlər yox, ortaq məsələlər daha çox qabardılmalıdır və insanların fikrini həm din ədəbiyyat formalaşdırır, həm də din xadimləri formalaşdırır. Ona görə də din adından danışan din xadimləri xüsusilə diqqət etməlidirlər ki, məzhəbçilik mövqeyindən çıxış etməməlidirlər. Ümumiyyətlə, müsəlmanların mənafeyini nəzərə almalıdırlar və ortaq dəyərləri, bütün müsəlmanların qəbul etdiyi dəyərləri qəbul etməlidirlər, təqdim etməlidirlər, insanlara çatdırmalıdırlar, müasir dildə çatdırmalıdırlar və İslamın nifrət, dözümsüzlük dini olduğu yox, belə deyək, İslamın mərhəmət, vəhdət dini olduğunu qabartmaq lazımdır. Çünki təəssüflər olsun ki, bugün İslam daxilində özünü müsəlman adlandıran dırnaq arası, belə deyək, İslam cərəyanları var ki, onlar əslində İslamın hər hansı bir adiyyətləri yoxdur. Onlar, belə deyək, onlar kimi, özləri kimi düşünməyəni dinsiz hesab edirlər, insanların əqidəsini təftiş edirlər, onların düşüncəsini təftiş edirlər. Yəni, təsəvvür edin, insanı yolda saxlayır və onun inancını ondan soruşur, inancı bunun tələblərinə uyğun olmursa, o zaman onun küçədə qətlə yetirir. Yəni, bunu din adı ilə edir, bu böyük bir faciədir. Belə bir zamanda müsəlmanlar həssas olmalıdır. Yəni, bu həssas dövrün tələblərini düzgün dəyərləndirməlidir və müsəlmanlar belə bir zamanda belə deyək, vəhdətə can atma, vəhdətə istiqamət götürməlidirlər və burada kompleks tədbirlər bir daha deyirəm görülməlidir. Həm ədəbiyyat bu istiqamətdə nəşr olunmalıdır, həm elmi praktiki tədbirlər, konfranslar keçirilə bilər, keçirilməlidir və eyni zamanda da din xadimləri insanlara, gənclərə İslamı bu yöndə, məhz vəhdət yönündə çatdırmağı özlərinə borc hesab etmək. Təbii ki, insanların sayı qədər fərqli düşüncələr ola bilər, insanlar istənilən məsələlərə fərqli şəkildə yanaşa bilərlər, bu insanların haqqıdır. Amma fərqli yanaşmalar ixtilafların dərinləşməsinə səbəb olmamalıdır. Ona görə də bugünkü gündə və hər bir dövrdə ümumiyyətlə müsəlmanların birliyə və vəhdətə ehtiyacı var və bugün də həssas bir tarixi dönəmdə yaşayırıq. Müsəlman məzhəblər arasında qarşı durma yaratmaq istəyən qüvvələr var. Bəzən böyük dövlətlər bunda maraqlıdır ki, müsəlman dövlətlərinin daxilində məzhəblər arası ixtilaflar yaratmaqla belə deyək, dövlətləri zəiflətsinlər. Belə bir həssas dönəmdə də vəhdət məsələsi xüsusi önəm kəsb eləyir və vəhdət təkcə tədbirlər şəklində ifadə olunmamalıdır. Ümumiyyətlə, müsəlman məzhəblər arasında sıx birlik olmalıdır, vəhdət olmalıdır və bu vəhdətin nümayişi üçün də il ərzində ən münasib fürsətlərdən biri Peyğəmbərin Mövlud həftəsidir və xüsusilə də bunu xüsusi vurğulamaq istəyirəm ki, Azərbaycan nadir ölkələrdəndir ki, onun tarixində heç zaman məzhəblər arası qarşı durma olmayıb və Azərbaycan bir çox digər dövlətlərə nümunə ola biləcək bir dövlətdir. Müasir dövrün tələblərinə uyğunlaşmaq lazımdır. Müasir dövrün tələbləri əsasən müsəlman cəmiyyətlərinin elmə yiyələnməsi lazımdır. Elmi texniki inkişafa nail olması lazımdır. Müsəlman cəmiyyətlərinin, inanclı insanların intellektual səviyyəsinin yüksəlməsinə ehtiyac var. Ümumiyyətlə, mənəvi dəyərlərlə
elmi inkişaf bir-birini tamamlamalıdır, bunlar bir-biriyle uzlaşmalıdır. Ne zaman elm inanca karşı koyulursa o zaman insanlık, beşeriyet inkişaftan kalır ve facialarla karşılaşır. Buna göre de bugünkü günde Müslümanlara lazım olan iki en önemli değer elmi inkişaf ve menevi terakkidi. Bu iki değer birbirini tamamlamalıdır. Eyni zamanda Müslümanların inkişaf etmesi için bugün ciddi şekilde birliğe, vəhdətə ihtiyac var. Yani Müslüman insanların, ziyalıların düşüncesi, fikri, enerjisi ihtilaflara sərf olunmamalıdır. Daha çox birlik istiqamətində addım atılmalıdır. Çünki bugünkü gündə dünyada genişlənən İslamofobiya dalğasının şahidi, bəzi dövlətlərdə Müslümanlara qarşı ögey münasibətin şahidi və belə bir həssas dönəmdə Müslümanların birləşib ortaq mövqeydən çıxış etməsinə ciddi ehtiyac var və ortaq mövqeydən çıxış etmək üçün də birliyə ehtiyac var. Birlik də ortaq dəyər ətrafında ola bilər. Bir daha vurğulamaq istəyirəm ki, bütün müsəlmanlar üçün ən ortaq dəyər hesab olunacaq bir dəyər Qurani Kərim və Peyğəmbərdir. Peyğəmbər birlik amilidir, müsəlmanların hamısının qəbul elədiyi bir şəxsiyyətdir və Allahın Qurani Kərimdə bizə nümunə olaraq təqdim etdiyi bir insandır.